Siz bilirsiniz qanunu pozursunuz. Maşında oturun, mənə pərdə qoy təxliyə elədiyinizə görə. Ya, hava şəraitinə uyğun hava olarak... şəraiti yağış deyil. Maşın çünki çirklidir, yağış deyil. Xeyr, siz orada da tətbiq eləyə bilərsiniz. Siz maşın içində tətbiq edirsiniz. Kamera buradadır. Xeyr, olsun, orada tətbiq eləyə bilərsiniz. Arda. Yağış yağmır ki. Yağış dayanıbdır, maşını indirdim, yağış kəsdirib bir dəqiqədir. Xeyr, bir dəqiqə deyil. Siz bir dəqiqədən çoxdur məni saxlamısınız. Maşının orada sizin yapmamı. Başa düşdüm, mən bunu çəkirəm. Bax, siz mənə... Bax, qardaş. 17845 mən bir dəqiqədən çoxu saxlayırıq. Bir dəqiqədən qardaş qabaq burada zapis gedib. Və o zapisdə deməli olmuyor. O zapisdə yağış olmayıb. Siz deyirsiniz bir dəqiqə çəkin. Dur bir dəqiqə bundan qabaq siz saxlayanda mənim maşında. Mən yaza bilmərəm sizə. Xeyr. Siz niyə? Polis haqqında qanuna əsasən sizin polis maşında oturub Azərbaycan Respublikası vətəndaşına protokol yazmaq ixtiyarınız yoxdur. Hava şəraitinə. Xeyr, mən deyirəm hava şəraiti açıqdır, gündüz yağış yağmır. Xeyr, çirkli deyil. Buyurun gəlin baxın, yazmaq olar. Bəs siz maşında oturarsınız, bəs vətəndaş əyləcək? Gəlin əyləşin. Xeyr, siz mənə təklif də eləmədiniz. Gəlin əyləşin. Lazım deyil. Əyləşmək siz əyləşin. Mən lazım deyil, problem yoxdur. Siz yazın, tərtib eləyin. Allah keçir, problem yoxdur. Siz bax, oturmuşsunuz maşında, mənə protokol tərtib edirsiniz. Siz polis haqqında qanunu pozursunuz. Buna ixtiyarınız yoxdur sizin. Hava şəraiti də, hava şəraiti xeyir. Siz onu təyin eləyəməzsiniz. Bayaq deyirsiniz, yağış bir dəqiqə kəsib. Amma yağış çoxdan kəsib. Və burada yolda baxanda görsənə ki, yağış burada çoxdan kəsib. Baxın, çünki yolda yağış yoxdur. Burada çünki gün çıxır çoxdan. Orada sürət həddi neçə idi? Necə? Nə qədər aşmışam? 64. Nə? 4 kilometr saat. Cəriməsi? 150 manatdır. Niyə?
Zəhmət olmasa onu sertifikatını göstərək. Öz tanış olun siz protokolunuz. Polis vəsiqənizi göstərək. Etibarlı müddətinə baxaq. Burada hamısını çəkək. Polis baş serjanti Ələkbarov Eşad Rüstəm. Etibarlıdır 2015-ci yaş. 4 şöndən işarımız 18-45. Buyurun. Sizin elədiyiniz qayda pozuntusu barəsində Xətai rayonuna göndərilir, Xətai yol polis bölməsinə. Orada sizi dəvət edəcəklər, bax orada sizin haqqında qərar qəbul ediləcək, orada baxılacaq. 7-ci, 9-cu, 2-ci xatırı. Buna sənətlərinizi geri götürmək üçün üzərində. Sizə bunun verilən bildirim üçün. İmza edin, bildiriş götürün. Bəs sənədlərini də yazım zəhmət olmasa. Bəli, yazın. Yəni 102-yə də zəhmət xəbər eləyəm.